Hörmətli dostlar, bugün çəkəcəyim video bir qədər uzun olacaq, amma hər birinizi diqqətli şəkildə bu mövzuya qulaq asmağa dəvət edirəm. Bu mövzumuzun ana xətti bu günləri ingilislərin deep learning dediyi, yəni dərininə öyrənmə ətrafında olacaqdır. Dostlar, ilk öncə bir giriş olaraq demək istəyirəm ki, hər halda ki, çoxunuz məni dinləyənlər arasında öncədən ingilis dili kurslarında və fərdi müəllim yanlarında olanlar var. Və onlar bilirlər ki, əslində kurslar dərslərdə cədvəli qurarkən həmişə sizə bəzi vədlər verirlər. Məsələn, beginner level-ı 2 aya qutaracaq, elementary level-ı 2 aya qutaracaq və yaxud da hətta çox hallarda beginner və elementary level-ı hər biri 1 aya qutaracaq, sonrakı level-lar 2 aya və s. və s. Və təbii ki, bu level-lar ərzində sizə bəzi kitablar təklif olunur. Bu kitablar 99% hallarda akademik kitablardır. Yəni, əslində gündəlik danışığın inkişafına xidmət edəcək dəstliklər yox. Əsasən, sizə gələcəkdə beynəlxalq imtahanları verməkdə sizə köməkçi olan dərsliklərdir. Və nə olur dostlar, siz çox sürətli şəkildə bu dərslikləri keçirsiniz. Məsələn, kitabınız qoyulur qarşınıza, ayda 12 dərsiniz var, hər dərsdə yeni unit başından sonuna keçirilir, sözlər əzbərlənilir, qrammatikalar əzbərlədilir və sizdən bəzi cümlələrin tərcümə edilməsi istənilir və sonra deyilir ki, biz uniti bitirdik. Dostlar, bu şəkildə unit bitməlidirmi? Ümumiyyətlə, bitirdiyiniz bu unitin necə düşünürsünüz, neçə faizi doğrudan da sizə effektiv olur? Bugünləri bu barədə detallı şəkildə danışacaq. Nədir bu deep learning, dərininə öyrənmə dediyimiz üsul və yaxud da ki, metod? Bu metodu başa düşmək üçün, dostlar, mən sizə bir analoji misal göstərmək istəyirəm. Fərz edin ki, bir tenisçi və yaxud da ki, futbolçu olmaq istəyən insan. Bu insan fərz edək ki, bir günləri qərara gəlir ki, mən növbəti 6 ayda bugündən başlayaraq hazırlaşsam, professional şəkildə futbolçu ola bilərəm. Və nə edir? Futbol nəzəriyyəsinə aid olan bütün dərslikləri alır, oxuyur, testi verir, keçir və sonradan iddia edir ki, mən artıq professional futbolçuyam. Sizcə, dostlar, həqiqətən o futbolçudurmu? Ehtimal ki, yox. Çünki o heç bir zaman sahəyə çıxıb futbol oynamayıb. Hətta çıxsa da belə, 6 ay çox qısa müddətdir ki, sən hər hansısa bir idmanda professional şəkildə inkişaf edə biləsən. Eyni şeyi, bəlkə başqa bir misal üzərindən daha da aydın olar sizə. Bu günləri biz hər hansısa bir insan maşın sürmək istəyirsə, o öncə kurslara gedir. Yol hərəkət qaydaları haqqında öyrənir və imtihanını da verir. Çox hallarda imtihanını da keçir. Amma həmin bu insan yolun özünə çıxaraq, maşın sürmədiyi müddətcə biz iddia edə bilərikmi, o artıq maşın sürə bilir? Xeyr. Ona görə də dostlar, nəzərənin yanında bizə həmçinin də praktik testləri verməyimizi tələb edirlər. Eyni şeyi gəlin tətbiq edə ingilis dil üzərində. Nə edirik kurslarda? Qısa zaman ərzində, bir həftə içərisində bizə keçmiş, indiki, gələcək zaman öyrədilir, əzbərlədilir, cümlə tərcümə edilir və deyir ki, sən bitirdin. Amma baxın ingilislərə, dostlar. Onlar sadə bu 3 zamanı öyrənmək üçün uşaqlıqdan, 0 yaşından, 6 yaşına bunu bəlkə milyon dəfə eşidə bilər. Yalnız bundan sonra rahat şəkildə o zaman formalarını istifadə edə bilirlər. Bəs necə olur ki, biz cəmi bir həftə içərisində biz artıq iddia edirik ki, biz o zaman formalarını bilirik? Bəli, bildiyimiz bilirsiniz nədirmi, dostlar? Bildiyimiz sadəcə onun nəzəriyyəsidir, formulasıdır. Biz formalarını bilirik. Diqqət edin, bu günləri conversationınıza çönün, baxın. Bir ingilis dilində danışın. Baxın, görün, o sadə dediyiniz, bilirəm dediyiniz o 3 zamanda nə qədər səhvlər edirsiniz. Ona görə, dostlar, deep learning bu mərhələdə mümkün deyil. Sizin etdiyiniz sadəcə səthi olaraq bu qaydalar haqqında nəzərə olaraq məlumat almağımızdır. Növbəti hissədə isə mən sizə deep learningin konkret olaraq nədən ibarət olduğunu və ingilis dilini öyrənərkən onu necə tətbiq etməliyik, o barədə danışacaq. Nəhayət gəlirik deep learning metodunun özünə. Xatırlayırsınız, bir canlı yayımlarımın dilində mən demişdim ki, repetition, yəni təkrarçılıq istənilən bacarığın öyrənilməsində çox mühüm rol oynayır. Xüsusilə dildə. Təkrarçılıq nədir o zaman? Çox hallarda tələbələr bir mətni nəinki 10 dəfə, 40 dəfə, 50 dəfə, 100 dəfə, heç 2-3 dəfə dinləmək istəmirlər. Çünki onlara uzun illər aşılanan strategiya bu olub ki,
bir dəfə dinləyib başa düşürsənsə və salam, bu sənə bəs edər, niyə onun üzərində qalırsan? Tamamilə yanlış düşüncədir, nəyə görə? Baxın dostlar, biz uzun müddət xatırlayırsınız, universitetə hazırlaşdığımız dövrdə belə ingilis dili keçəndə bizə yalnız qrammatikalar keçilirdi. Niyə? Çünki biz sonunda test verəcəkdik. Bizim başqa bacarıqlarımız yoxlanılmırdı. Nə danışıq, nə yazı, nə dinləmə, oxuma bir qədər var idi. Bir dənə çox kiçik bizə reading passage verirdilər. O zaman test vermək üçün, görürsünüz, bizi dinləmədən yoxlamırdılar, danışmadan yoxlamırdılar. Nəyi yoxluyurdular? Əzbərləyirdik formulanı, qrammatikanı testlər üzərində işləyirdik və qeyb imtihanımızı verirdik. Baxmayaraq ki, 25-25 yazan tələbələr var idi, ingiliscədə heç bir gün də danışa bilmirdi. Deməli, bugünlər sizə təklif olunan bir unit, bir həftə test tələsi keçmək, sən bilirsən, sözləri əzbərləmirsən, yaxşıdır demək, əslində sizin danışmağınıza və dinləməmizin inkişafına dəlalət etmir. Bu yalnızca bilirsiniz nədir? Ola bilər ki, siz həmin levelda testləri yüksək qiymətlə verib keçə biləsiniz. Əksərində belə olur. Yəni, kurslarda beginner levelda bir aydan sonra sizə bir test verilir, tez işləyirsiniz, %95 nəticə yazırsınız və onu da bir reklam edirlər ki, bizim tələbəmiz 95% nəticə göstərdi və keçdi. Keçdi növbəti level, elementary. Və növbəti levellarda bu şəkildə davam edir və nə baş verir? Intermediate levelına çıxırıq, 3000 söz əzbərləmişik, 12 dənə zaman forması bilirik, bütün qrammatik mövzuları bilirik, amma heç beginner səviyyəsində belə danışa bilmirik. Ona görə dostlar, yadda saxlayın. Bir mətni bir dəfə dinləyib başa düşmək, sözləri əzbərləmək sizə test verməkdə kömək edəcək. Bu, dili öyrənmək anlamına gəlmir. Dili real şəkildə öyrənmək üçün siz eyni mətni dəfələrlə dinləməlisiniz. Dəfələrlə. Mən növbəti sonuncu hissəmdə artıq sizə konkret olaraq action plan verəcəm. Nə şəkildə dinləyin, hansı gün dinləyin. Amma bu hissəmizdə bunu anlayın ki, bir mətni, eyni mətni sizə dəfələrlə dinləmək ola bilsin ilkin mərhələdə bezdirəcək, yorucu gələcək. Amma dostlar, o mətində olan qrammatika formaları siz əzbərləyərək deyir, artıq şuuraltı şəkildə öyrənəcəksiniz. Əslində, bizə lazım olan sözlərin çoxluğu deyil, dilin strukturunu mənimsəməkdir. Mən bir digər videolarımda konkret olaraq uşaqlar, yəni elmi üslubda izah edəcəm sizə necə dili qavrayırlar. Bizə də bu lazımdır. Həmin mətində olan sözlər deyil. Əsasən, qrammatika strukturunu götürmək. Çünki sözü onun üzərində sonradan tikmək asan da olacaq. Ona görə də bir mətni götürün, dəfələrlə dinləyin. Və nəhayət gəlirik sizə, mən digər hissədə söz verdiyim action plan. Konkret olaraq, mən təkrara gələndə nəyi nəzərə tuturam? Başa düşürəm ki, dostlar, təbii ki, bir mətni 40 dəfə dinləmək hamını bezdirər. Amma dostlar, siz dinləməni eyni tərzdə etməməlisiniz. Necə olmalıdır dinləmə? Fərz edək ki, mən 10-15 dəqiqəli bir dinləmə götürürəm. Və mənim məqsədim bunun növbəti bir həftə ərzində dinləməkdir. Necə bölüşdürəcəm? İlk 2 gündə və yaxud da ki 3 gündə, bu sizdən asılıdır, çalışın ki, maksimum dərəcədə o dinləməni yalnızca mənanı başa düşmək üçün dinləyəsiniz. Əzbərləməyin, sözləri təkrarlamayın, özünüzə danışmayın. Sadəcə olaraq ilk 2-3 gün ərzində bacardığınız qədər həmin teksti dəfələrlə dinləyin və başa düşməklə bərabər onu beyninizdə canlandırın. Zaten insan beyninin belə bir spesifikası var ki, biz nəyisə dinləyəndə onu beynimiz avtomatik olaraq kino halında canlandırır. Ancaq buna konsentrasiya olun dostlar. Növbəti 2 gün ərzində isə çalışın artıq bu dəfə beyninizdə, qulağınıza daha doğrusu, o dedi siz təkrarlayın, o dedi siz təkrarlayın. Dilin parametrlərinə fikir verin. İntonasiyasına, vurğusuna, hecasına, harada pauza verirlər. Yəni, təbii halda, yəni bir native speaker necə danışır, bax, onu yamsılamağa çalışın sadəcə olaraq. Baxın, əzbərin demirəm, özünüzə danışın da demirəm. Sadəcə o hissələri pauza verib özünüzə təkrarlayın. Və nəhayət, son deyək ki, sizə 2 və yaxud da 3 gün qalacaq, bu halda isə yenidən həmin storynü bu dəfə dinləyib özünüzə danışın. Və həqiqətən dostlar, çox demirəm, bir dəfə 10-15 dəqiqəli tekst götürün, bunu bir həftə ərzində praktik eləyin. Bir həftəyə nə qədər şey öyrəndiyinizin özünüzdə əyani şahidi olacaqsınız. Ona görə də mənim dostlar, deep learning, dərinə öyrənmə dediyim məhz bax budur. Və son olaraq statistika dediyim ki, sizə elmi araşdırmalar göstərir ki, əgər siz sürətli şəkildə hər gün yeni bir şey öyrənərsinizsə, bir aydan sonra, xüsusilə dil öyrənənlərə aiddir bu, bir aydan sonra öyrəndiyiniz 100% məlumatın 80%-ini unutacaqsınız. Amma deep learning-lə
bir aydan sonra öğrendiğinizin 80%'ini değil, cəmi 20%'ini unutacaksınız. Yani 80% sizin olacak. Ve onun üzerinde artık yeni dersleri qura bilirsiniz. Her birinizə uğurlar arzuluyorum.